Goranboy Naftalan təhsil sektorunda baş alıb gedən korrupsiya halları, qanunsuzluqlar gizlətməklə Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin rəhbərliyi və əməkdaşları hansı uğura imza atmaq istəyirlər? Bugün saytımıza daxil olan məlumata əsasən Goranboy rayon Zeyvə kənd tam orta məktəbinin direktoru Lamiyə müəllimin tapşırığına uyğun olaraq məktəbin psixoloqu Əsmər müəllim tərəfindən pul yığılması faktı sübutlarla göndərilmişdir. Lamiyə müəllim Səfikürd məktəbində direktor vəzifəsində işləyən müddət ərzində korrupsiya əməllərinə görə vəzifəsindən çıxarılsa da, az vaxtda Zeyvə məktəbinə direktor təyinatı almağa nail ola bilmişdir. Bir neçə ay əvvəl məktəbdə aparılan yoxlama zamanı Lamiyə müəllimə öz izahatında pul yığdığını və həmin pulların sektorun əməkdaşlarının haqqını ödəmək üçün etdiyini etiraf etmişdir. Lamiyə müəllimənin atası Rövşən Abışov Ağçının fəal üzvü olmuşdur. Bu qədər qanunsuzluğa yol verən məktəbin direktorlarının cəza almamasının bir səbəbi var, o da regionalın rəhbərliyi və əməkdaşları ilə işbirliyidir. Direktorlar bildirirlər ki, bizə tapşırığı sektor verir, onlar da regionaldan alır. Beləliklə rüşvət zənciri Elm və Təhsil Nazirliyinə kimi uzanır. Yəqin ki, regionalın əməkdaşları açıqlama verəcəklər ki, direktorun anası onkoloji xəstədir, onun sağalması üçün pul yığırıq, yığılan pulların siyahısını təqdim edirik. Hörmətli oxucular, sizcə bu pullar hara yığılır? Tehsil Media, AZ